Müğənni Şəbnəm Tovuzlu yayın sonunda istirahətə gedən məşhurlar karvanına qoşulub. Big Az Qafqaz Info'a istinadən xəbər verir ki, o həyat yoldaşı Hacı Ramillə birgə Bodruma yola düşüb. Bir neçə gündür orada olan ifacı Instagram səhifəsinə şəkillərini paylaşıb. O, fotolara həyat yoldaşının çəkdiyini qeyd edib. Hər adam belə şəkillər çəkə bilmir. Xahiş minnətlə öyrətdim. Biz xanımlar şəkil baxımından narazı oluruq. Özü şəkil çəkdirməyi sevmir. Məni isə minnətlə çəkir.